Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Koronavirusa yoluxan əməkdar artist Yaqub Zuruqçunun vəziyyətində dünəndən pisləşmə müşahidə olunur. Oxaz xəbər verir ki, bunu yeni klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov deyib. O bildirib ki, bu da əsasən kəskin böyrək çatışmazlığı ilə bağlıdır. Bu məqsədlə ona hemodiafiltrasiya dediyimiz fasiləsiz böyrək əvəz edici terapiya başlanıb. Yaqub Zuruqçunun vəziyyəti stabil ağır olaraq qalır. Bu sözləri Oxaz əməkdar artistinin həyat yoldaşı Aynur Zuruqçu deyib. O bildirib ki, həkimlər onun vəziyyətini mütəmadi izləyir, hələ ki heç bir yenilik yoxdur. Vəziyyəti ciddi nəzarətdə saxlanılır. Həkimlər tərəfindən bizə yeni bir məlumat verilməyib. Vəziyyəti stabil ağır olaraq qalır. Hatırladaq ki, əməkdar artist Yaqub Zuruqçu bir neçə gün əvvəl koronavirusa yoluxub. Onu dərhal yeni klinikanın reanimasiya şöbəsinə yerləşdiriblər. Həkimlər Yaqub Zuruqçunun vəziyyətini ağır stabil olaraq qiymətləndirirlər. Qeyd edək ki, Yaqub Zuruqçunun müalicəsini birinci vitse-prezident Mehriban Əliyeva nəzarətə götürüb Allah şəfa versin.